Azad Azərbaycanda xəbər vaxtıdır. ATV Xəbərin studiyasından salamlayıram sizi, əziz tamaşaçılar. Axşamınız xeyir olsun. ATV Xəbərin əsas buraxılışını təqdim edirik. Qardaş Türkiyədə baş vermiş 7,7 və 7,6 bal gücündə zəlzələdən 4 gün ötür. Vaxt keçdikcə ümidlər qırılır, amma zamana qarşı mübarizə davam edir. Ümidlər hələ tam ölməyib. Təəssüf ki, fəlakət qurbanlarının sayı sürətlə artır. Təkcə bir gündə həyatını itirənlərin sayı 5000-dən çox artıb. Bu saata olan məlumata görə dağıdıcı zəlzələdə həyatını itirənlərin sayı 16546, yaralıların sayı isə 66132-yə çatıb. Nə üçün deyirik ki, ümidlər hələ tam sönməyib? Çünki zəlzələdən 80 saatdan çox vaxt keçsə də, hələ də möcüzəli şəkildə xilas olanlar var. Kahramanmaraş'ta dağıntılar altında kalan Doğan Akçök adlı genç de bir dəqiqə belə ümidini itirmeyib. Dağıdıcı zəlzələdən 64 saat sonra xilas olan genç dağıntılar altında divara ümidini itirmə sözlerini yazmakla özünə təsəlli verir. Ölümlə mübarizədə qalib gələcəyini əmin olan Doğan düşüncələrində haqlı çıxdı. Zəlzələnin ən çox ziyan vurduğu bölgələrdən olan Hatayda da xilas edicilər bir altı təkanlardan 61 saat sonra 2 yaşlı oğlan uşağını 3 və 8 yaşlı bacıları xilas edə bilir. Geliyoruz. Hadi. Siz yazdınız. Sevindirici halda ki, zəlzələdən 80 saatdan çox vaxt keçməsinə baxmayaraq, möcüzə xilaslar davam edir. Bu saata qədər 20000-dən çox şəxs dağıntılar altından sağ çıxarılıb. Hər qurtarış sevinç və alqışlarla qarşılanır. Yaralılar səhra hospitallarında ilkin müayinədən dərhal sonra xəstəxanaya göndərilir. Həkim nəzarətində olan yaralılar həmin dəhşətli anları belə xatırlayır. Evin sallandığını fark etdi, qalqdı. Qızım çox qorxub, anne bana sarıl dedi, tavan çöktü. Qızım altımda qaldı, öldü sarılınca. Gürültü hissettim ve hemen dışarı koşmak için kendimi dışarı atayım dedim. Kapıyı elimi uzattım. Bu arada yukarıdan dökülmeler oldu. Bu ayağımın üzerine şeyler düştü. Parça büyük parçalar düştü. Sizi kurtaracağız, merak etmeyin. Şu anda yanınızda birileri var mı dediler. Biz de dedik ki var ama bayıldı babam dedik. Lakin dağıntılar altında hələ minlərlə insan qalır. Onların taliyi barədə heç bir məlumat yoxdur. Media mənsublarına hazırki durum barədə məlumat verən Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu'nun sözlərinə görə, dağıntılar altında qalan şəxslər arasında Nazirliyin Hatay təmsilçisi Devrim Öztürk və Gökhan Aytaj da var. Nazir ölkə xaricindən göstərilən dəstək və edilən zənglər barədə də məlumat verib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun yenə onunla əlaqə saxladığını və yerində dəstək olmaq üçün Türkiyəyə gəlmək istədiyini deyən Çavuşoğlu vəziyyətlə bağlı səfərin gələn həftəyə planlaşdırıldığını bildirib. Yer gəlmişkən, dünyanın dörd bir yanından ölkələr Türkiyəyə həm maddi, həm də mənəvi dəstək verməkdədir. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov da bugün Türkiyənin Moskvadakı səfirliyinə baş çəkərək başsağlığı diləklərini çatdırıb və Rusiyanın Türkiyə xalqının dərdinə şərik olduğunu bildirib. Мы действительно скорбим вместе с турецким народом. Это наш очень дорогой, важный сосед. Biz Türkiyə xalqı ilə birlikdə yas tuturuq. Türkiyə bizim əziz və vacib qonşumuzdur. Biz tarixdən bir-birimizə bağlıyıq. Bizim ümumi tariximiz var. Biz həmişə çətin anlarda birlikdə olmuşuq. Biz bir-birimizə kömək etməyə hazır olmuşuq. Biz bundan sonra da Türkiyə Respublikasına kömək etməyə hazırıq. И дальше в силу наших возможностей помогать Турецкой Республике. Artıq Şanlıurfa və Kilisdə xilas etmə əməliyyatları başa çatıb. Xilas etmə dəstələri əməliyyatların davam etdiyi digər bölgələrə göndərilib. Türkiyə hökuməti fəlakətin nəticələrini aradan qaldırmaq üçün bütün dövlət resurslarından istifadə edir. Təbii fəlakət zonasında səfərini davam etdirən Prezident Recep Tayyip Erdoğan Qaziantepdə olarkən hazırki durum barədə ictimaiyyətə məlumat verərək vəziyyətin ağır olduğunu, lakin nəzarət altına alındığını bildirib. Türkiyə lideri təbii fəlakətin ziyan vurduğu 10 vilayətdə fövqəladə vəziyyətin tətbiq olunmasının səbəbini isə belə izah edib. Bu nə gətirəcək? Bu Türkiyədə
bu süreci istismar eden, ticarette yolsuzluklara giden tüm tefecilere, fitne gruplarına, fesat gruplarına karşı olağanüstü hal ile müdahale etme imkanını devlete vermiş olacaktır. Bu yağmalama çalışmalarına, gayretlerine de olağanüstü hal ile müdahale etme imkanını devlet parlamentodan bu yetkiyi alarak müdahale etme imkanını yakalayacaktır. Her geçen de zelzelenin fesatlarından ve gelmeyeden istifade etmeye çalışan müeyyen gruplar var. İddialara göre namelum şəxslər özleri sağ çıxarılan, lakin valideynlerinin talihi barədə məlumatı olmayan bəzi körpələri mənimsəməyə çalışır. Dövlət bu kimalların qarşısını almaq üçün valideynsiz körpələri xüsusi nəzarət altına alır. En son məlumata göre 257 uşaq müxtəlif xəstəxanalarda müalicə alır. Onda qeyd edilir ki, hazırda Türkiyənin bir sıra nüfuzlu şəxsləri zərər çəkənləri dəstək gücləndirmək və ölkəyə yardımları səfərbər etmək üçün bir araya gəlir. Məşhur rock ifaçısı Haluk Levent bu gərgin anları özünün Twitter hesabında paylaşır. Sevgili Kenan Gümüşoğlu güneş panellerinde görüşüyor. Sevgili Kıvanç Tatlıtuğ bölgelerde tırların nasıl girebileceği konusunda yetkililerle görüşüyor. Sevgili Oktay Kaynarca sabahtan beri başını saçını yoldu. Bəxtiyar Fatullayev, ATV Xəbər. Elə bir qədər öncə əldə etdiyimiz məlumata görə qardaş Türkiyədə baş verən zəlzələ nəticəsində bugünə qədər 4 Azərbaycan vətəndaşı, 43 yaşlı Bünyatova Nailə Aydın qızı, 50 yaşlı Məmmədova Rəna Xudaverdi qızı, 48 yaşlı Məmmədova Sevinç Eldar qızı və 47 yaşlı Karlı Leyla Vahid qızının vəfatı barədə məlumat var. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Vəfat edən şəxslərin yaxınları ilə əlaqə saxlanılıb. Karlı Leyla Vahid qızının cənazəsi ailəsi tərəfindən Türkiyədə dəfn ediləcək. Digər 3 nəfərin cənazəsinin Azərbaycana gətirilməsi istiqamətində müvafiq tədbirlər görülür deyə Xarici İşlər Nazirliyindən bildirilib. Zəlzələ nəticəsində həyatını itirənlərə Allahdan rəhmət diləyirik, yaralılara şəfa arzuluyuruq. Qardaş ölkədə fəlakət bölgəsində Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələri xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirir. Xilas edicilərimiz Kahramanmaraş ərazisində dağıntılar altından 9-u uşaq olmaqla 44 nəfəri sağ, 164 nəfərin isə cəsədini çıxararaq aidiyyət üzrə təhvil verib. Qan qardaşlarımızı xilas etmək üçün əlləri ilə daşları qaldırıb, dırnaqları ilə torpağı qazdılar. Hər daşın altında bir möcüzə, bir ümid gözləyirdilər. Toz torpaq içində, əl ayağı yalın, baş verənləri dərk etməyən, qəlblərini qorxu bürüyən körpələr isə tanımadığı xilas edicilərinə sarılırdı. Faciənin miqyasını anlayanları isə yalnız bir sual düşündürürdü. Kardeşim, kız kardeşim. O da. O, güngür yaralı. He? Yürüyor mu? Yürüyor, yürüyor. O da iyi. Fövqəladə Hallar Nazirliyinin axtarış xilas etmə qüvvələri zəlzələdən ən ciddi zərər görmüş Kahramanmaraş şəhərində zəlzələnin nəticələrini aradan qaldırması işlərinə qoşulublar. Hal-hazırda da xilas etmə işləri davam etdirilir. 41 nəfər tibb personalından ibarət mobil tipli hospital qurulubdur. 14 maşından ibarət humanitar yardım karvanı isə yaxın saatlarda Kahramanmaraş şəhərinə çatacaqdır. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə zəlzələ baş verdikdən dərhal sonra Prezident İlham Əliyevin tapşırığı ilə Fövqəladə Hallar Nazirliyinin 725 nəfərlik şəxsi heyəti Türkiyəyə göndərilib. Xilas etmə işlərində iştirak edən şəxsi heyət və tibbi personaldan başqa zəruri avadanlıqlar da fəlakət bölgəsinə göndərilib. Ləman Abbaszadə, ATV Xəbər. Birinci xanım Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən fond tərəfindən qardaş ölkəyə humanitar yardım aparan xüsusi təyyarə səhər saatlarında Qaziantep havalimanına çatıb, faciədən zərər çəkənlər üçün Heydər Əliyev Fondu 36 ton humanitar yardım göndərib. Humanitar yardıma müxtəlif dərman preparatları, oksigen maskaları, filtrli sistemlər, sarğı materialları, onurğa taxtaları, ilkin yardım boyunluqları, xərək və
sair tibbi ləvazimat və avadanlıqlar, isti geyimlər, çadırlar daxildir. Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi tərəfindən qardaş ölkəyə humanitar yardım kampaniyasına da start verilib. Türkiyənin ölkəmizdəki səfirliyinin zəlzələ bölgəsinə humanitar yardımın göstərilməsi barədə çağırışına dəstək məqsədi ilə keçirilən bu kampaniya fevralın 14-ünə dək davam edəcək. Kampaniya zamanı könüllülər Türkiyənin təbii fəlakətdən zərər çəkmiş vilayətlərində hazırda ən çox ehtiyac duyulan ləvazimatları vətəndaşlardan toplayacaq, ən qısa zamanda qablaşdıraraq qardaş ölkəyə çatdıracaq. Biz tək bugün deyil, ölənə dək birlikdə olacağıq. Bir millət, iki dövlət olaraq heç yorulmadan yola davam edəcəyik. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, 1-ci xanım Mehriban Əliyevanın tapşırığı üzrə Qaziantepdə olan Heydər Əliyev Fondunun nümayəndələri ilə görüşdə belə deyib. Türkiyə lideri Prezident İlham Əliyevə və 1-ci xanım Mehriban Əliyevaya minnətdarlığını ifadə edib. Öncəliklə, təbii, gərək İlham qardaşıma, gərək Mehriban qardaşıma, şahsım, eşim, milletim adına çok çok teşekkür ediyorum. Şu anda Bakü Havalimanı'nda, stadyumda, oralardaki bütün hazırlanan yardım elemanlarının, oradan gönderilecek olan tüm yardıma yönelik eşyaların hepsinden haberim var. Bundan dolayı nasıl biz Karabağ'da Azeri kardeşlerimizle beraber olduysak, şu anda da görüyorum ki Azeri kardeşlerimiz de bizi bu zor günümüzde yalnız bırakmadılar, bırakmıyorlar. Ve gerek şahsım, ailem ve bütün milletim Azeri kardeşlerimize şükranlarımızı bildiriyoruz. Ve kendileriyle birlikte sadece bugün değil, yarın da beraberiz. Ölene kadar beraber olacağız inşallah. Türkiyədə dəhşətli zəlzələdən zərər çəkən 12 vilayətdən 205 vətəndaşımız və onların ailə üzvləri 5 avtobusla Gürcüstan istiqamətindən ölkəmizə yola salınıb. Onlardan 3-ü dünəndən artıq vətəndədir. Daha bir avtobus bugün günorta saatlarında Bakı Beynəlxalq Avtovağzalına çatıb. Dövlət başçımıza, səfiri nümayəndələrimizə, Azərbaycan millətinə çox təşəkkür edirik. Çünki heç bir millətin səfiri nümayəndələri gəlmədən bizim nümayəndələr gəldi, sağ olsunlar, bizi çıxardıblar oradan. İlk çıxan yabancı uyruqlu öğrencilər biz idik. Abu havanı görüb, onu ilk dəfə yaşayıb da bura qayıtmaq xoşbəxt bir hissidir. Çox sağ olsunlar, ən yüksək dərəcədə bizə hər şəraiti yaratmağa çalışdılar. Səfirliyin münasibətlərinə görə çox minnətdarlığımızı bildiririk. Yemək, içmək olsun, avtobusu kesilmək olsun. Səfirliyi çox sağ olsun, şükür köməkliyi ilədir. Rahatlıqdan keçə bildik. Çox sağ olun, Allah razı olsun. Sağ salamı çatdırdılar uşağımızı. İkinci gündən yoldadır. Sağ olsun hükümetimiz. Dəhşətli zəlzələyə şahidlik edən soydaşlarımız vətəndə olmağın sevincini yaşayır. Həmin anları isə ürək ağrısı ilə xatırlayırlar. 04:17 radələrində başladı. 1 dəqiqə 58 saniyə çəkdi, onda səhər mama gəlir, mən otağına qaçdım onları çıxartmaq üçün evdən. Ondan sonra da bir də üzüm dəydi balkonun qapısına. Işığı yandırdıq, qapını açdılar, çıxdıq çölə, dayandı, sonra təzdən yenə oldu. 7.7 bal, çox güclüydü. İlki olsa 1 dəqiqə 30 saniyə idi, amma ikinci 30 saniyə sürdü. 2 saata yaxın çöldə durduq. Ara sıra sarsıntılar olurdu, gün ortaya yaxın yenə zəlzələ oldu. Tələbə yoldaşlarım hal-hazırda 7 nəfər dağıntı altındadır, ölənlər də var. Qeyd edək ki, Türkiyənin zəlzələ bölgəsində hələ də xeyli sayda soydaşımız var. Azərbaycan vətəndaşlarının təxliyəsi davam etdirilir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən vətəndaşlarımız ödənişsiz şəkildə Gürcüstan-Azərbaycan sərhədindən Bakıya çatdırılır. Qeyd edək ki, Bakı Beynəlxalq Avtovağzal kompleksinə artıq 4-cü avtobusdur ki, gəlir. Sərhəddə 6 avtobus, ehtiyat avtobusu mövcuddur. Yeri gəlmişkən, soydaşlarımızdan bəziləri könüllü şəkildə xilas etmə işlərinə qoşulub. Azərbaycan səfirliyi dəfələrlə bizə zəng eləyib. Mənim buradan təxliyəm üçün dəfələrlə mənə zəng eləyib, bildiriblər ki, təxliyə üçün məni buradan çıxarsınlar. Mən onların təşkilinə yox demişəm ki, hələ də burada insanlar pis vəziyyətdədir, onların köməkliyi üçün çalışıram. Azərbaycanın Türkiyədəki səfirliyi ilə verilən məlumata görə, soydaşlarımızın 5-ci təxliyə avtobusu bugün saat 14:00-da Qaziantep vilayət avtovağzalından Azərbaycana yola düşüb. İsmail Əmirli, Samir Göylərli, ATV Xəbər.
Qardaş ölkədə yaşanan təbii fəlakətin 4-cü günü. Hər birimizin gözü zəlzələ baş verən ərazilərdə axtarış, xilas etmə tədbirlərindədir. Ürək ağrıdan xəbərlər də gəlir, hər kəsi sevinc göz yaşlarına boğan ümid verici xəbərlərdə. Son günlər şahidi olduğumuz bu üzücü görüntüləri bir ömür boyu unuda bilməyəcəyik. Canlan girdik. Saplanma çoğunluğunda biz seninle. Evet. Su ister misin? Sana bir şey soracağım. Yok, daha mani olmadım. Canım benim. Bebeğin kımıldamıyor mu? Ağlamaktan yoruldum. El salla bakalım. Hamza, 3 dakika geçtim. Şu an söylüyorum. Aşağıda korktun mu hiç? Enkazda korktun yok mu? Aferin sana, aferin. Dualarımızla da qardaşlarımızın yanındayıq. Prezident Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyevin göstərişinə əsasən Türkiyədə baş verən zəlzələdən zərər çəkən insanlara dəstək məqsədi ilə həyata keçirilən yardım tədbirləri davam edir. Zəlzələ nəticəsində xəsarət alanlara dəstək olaraq Müdafiə Nazirliyinin tibb idarəsinin ehtiyatından qardaş ölkəyə zəruri tibbi ləvazimatların göndərilməsi həyata keçirilib. Tibb idarəsinin rəhbər heyətinin iştirakı ilə qan əvəzediciləri, antibiotiklər, sarğı və tikiş materialları, dezinfeksiya edicilər, eləcə də digər məsrəf tibbi əmlakdan ibarət ümumilikdə 15 tonluq yük nəqliyyat vasitəsi ilə Türkiyəyə yola salınıb. Qeyd edək ki, prezidentin tapşırığına əsasən qardaş ölkəyə yardım məqsədi ilə Azərbaycan ordusunun bir qrup tibb personalı Kahramanmaraşda zəlzələ nəticəsində yaralananlara Səhra hospitalında tibbi xidmət göstərir. Müdafiə Nazirliyindən həmçinin verilən məlumata görə Azərbaycan ordusunun hərbi qulluqçuları və onların ailə üzvlərinin qardaş ölkədə zərər çəkənlərə yardım etmələri üçün müvafiq hərbi hissələrdə toplama məntəqələri yaradılıb. Hərbi qulluqçular və onların ailə üzvləri tərəfindən könüllü şəkildə gətirilən geyimlər və ərzaq məhsulları təyin olunan məntəqələrdə toplanıb, çeşidlənərək bağlamalara yığıldıqdan sonra yük avtomobili vasitəsilə Türkiyəyə yola salınıb. Azərbaycandan qardaş ölkəyə yardımlar davam edir. Hər kəs səfərbər olub öz dəstəyini göstərməyə çalışır. Qeyd edək ki, hazırda humanitar yardım əsasən iki ünvanda, Heydər Əliyev adına idman konsert kompleksi və əl oyunları sarayında yığılır. Yardım kampaniyası səhər saatlarından etibarən davam edir. Olduğumuz bu ərazidə bir hissədə fikir verirsiniz, qida məhsulları bu şəkildə çeşidlənir və xüsusi qutulara yığılır. Digər hissədə isə insanlar könüllü olaraq müxtəlif əşyaları, qızdırıcı vasitələri, ədyalları bu formada çeşidləyərək xüsusi qutulara yığırlar. Hal-hazırda olduğumuz yerdə isə biz insansevərliyimizin, yardımsevərliyimizin yaşının olmadığını da gördük. Çünki burada gördüyümüz bu qutuda hal-hazırda fikir verin uşaq oyuncaqları gətirilib və uşaq oyuncaqları da Türkiyədə zəlzələdən əziyyət çəkən uşaqlara bir təsəlli olaraq azərbaycanlı həmyaşıdları tərəfindən göndərilir. Dörd nömrəli Zəncilan məktəbində oxuyurum. Məktəbdən icazə alıb gəlmişsən? İcazə belə almışam. Nə demişsən məktəb? Deyim ki, elə bil, gedirəm kömək eləməyə. Biz burada öncə ayırıyoruz, sonra diğer arkadaşlar daha yeni olanları ayırıyorlar. Çünkü burada bu düzen çok önemli.
Biz burada ayıracağız ki orada daha rahat, orada şey herkese dağıtabilsinler, bir de orada uğraşmasınlar. Türkiye hemşe bizde dayak olup ve bugün de dayaktır. Biz de Türkiye'nin yanında olmalıyız daima. Yeni gelen çoktu, çorap çoktu. Mesela bayağı pensiyalarını alıp neneyle baba getirmiştik. Yardım müvafiq ehtiyaclar üzrə yaradılan bölmələrdə çeşidlənir. Yekunda qutular təhlükəsizlik məqsədi ilə yoxlanılır. Yardım yüklənən tırlar Adana'ya yola salınır. Orada isə müvafiq istiqamətlərə yönləndirilir. Şu anda en çok qıdaya ihtiyaç var. Çadıra ihtiyaç var, ısıtıcılara ihtiyaç var. Qıdada kuru qıda olması gerekiyor, bozulmayan tarzda. Uşak maması, uşak pampersi, bir de konserve tarzında gıdalara şu anda birinci etapta ihtiyaç var. Onun için de rica ediyoruz, birinci etapta imkanları varsa gıda yardım yapsınlar. Sabaha kadar devam ediyor burada çalışma. Ama mal kabulü, yani yardım kabulü 10 ile akşam 6 arası. Bugün Qardaş Köməyi platforması çerçevesinde toplanan yardımlardan ibaret 20 yük maşını da zelzele bölgesine yola salındı. Gıda, kıyafetle beraber ısıtıcı, battaniye, çadır gibi ihtiyaçları da beraberinde temin etmeye çalışıyorlar. Kendilerine teşekkür ediyorum. Gerçekten deprem anından itibaren seferber oldular. Bugün itibariyle 1000'den fazla arama kurtarma personeli Türkiye'ye intikal etmiştir. Sahada çalışmaktadır. Cahit Baxçı bildirdi ki, Azərbaycanın Türkiyədəki şirkətləri də zəlzələ bölgəsinə yardımlarını əsirgəmir. Əhməd Məmmədov, Sənan Kərimli, ATV Xəbər. Bəli, necə deyərlər? El bir olsa, dağ oynadar yerindən. Qardaş ölkədə baş verən bu fəlakətin fəsadlarını birlikdə aradan qaldıracağıq. Qardaş Türkiyədə baş verən dəhşətli zəlzələdə zərər çəkənlərə kömək üçün hər kəs bir yumruq kimi birləşib. Paytaxtda olduğu kimi bölgelerde de yardım kampanyaları təşkil olunur. En imkansız vatandaşlar belə Türk kardeşlerimizin yarasına məlhəm olmaq için çalışır. Bütün bunları izleyerken duygulanmamak mümkün değil. Gəncədə humanitar yardımlar şəhərin Yeni Şəmkir avtovağzalının arxa hissəsində xüsusi ayrılan məntəqədə toplanır. Kimi maddi yardım edir, kimi də lazım olan isti geyimləri, əşyaları toplayıb məntəqələrə üst tutur. Bugün de Gəncədə toplama məntəqəsində yardım edən insanların ardı arası kəsilmir və gördüyünüz kimi bugün de burada toplama məntəqəsində könüllülər gələrək gətirilən yardımı çeşitləyir və onları qutulara, daha sonra isə tırlara yığmağa kömək edir. Əsasən burada gətirdiyimiz yardımlarda təzə uşaq paltarlardır, uşaq bezləridir. Ondan sonra əlavə olaraq deyim ərzaqdır. Əsasən quru yeməklər gətirmişik, çünki bilirəm ki əşya çox gedir. Yemək, quru qidalara üstünlük vermişik. Çaylardır, makaronlardır, mərcimətdir, undur. Zaqatalada da niyyəti xoş olan hər kəs mədəniyyət mərkəzində yaradılan qərargah haqqını edir. Sanki bu yardım toplama kampanyası insanların Türkiye için, orada zelzeleden zarar çeken insanlara yardım için yanan ürəklərinə bir balaca su səpdi. Xalqımız seferber olunub, bütün gücüyle, içten gelen sevgiyle, kardeş sevgisiyle. Bu adi bir sevgi değil, bu kardeşlik sevgisidir. Ülkenin demek olar ki bütün bölgelerinde herkes kardeşlik yardımında iştirak etmeye çalışır. Kimin gücü neye çatırsa, könül xoşluğu ilə yardım məntəqəsinə gətirərək təhvil verir. Termos, əl fənəri, qida məhsulları, geyim dəstləri, üstü isti geyimləri, bir də yataq dəstləridir. Şalvarlar ayrı yığılır, koftalar ayrı yığılır, paxlar, əlcəklər, yəni bunlar hər biri ayrı-ayrı paketlənir. Əsasən burada isti geyimlərdir, yorğandır, döşəkdir, yəni qida və qeyri-qida məhsullarıdır, uşaq bezləri, ayaqqabılar, sapaşqilər. Azərbaycanın hər yerində olduğu kimi Tovuz rayonunda da bax bu cür məntəqələr yaradılıb ki, insanlar öz yardımlarını gətirib bu məntəqələrə təhvil verir. Daha sonra buradakı könüllülər yardımları qablaşdıraraq Bakı şəhərinə yola salırlar. Türkiyənin dərdi bizim dərdimizdir. Bir ışıq motoru verdim, yorğan, döşək, paltar. Gəldik, bazarıq elədik, gətirdik, qoyduq. İndi pensiyam alanda, pensiyamdan da yardım fonduna keçirəcəm.
Biz her zaman Türkiye'nin yanında yani ki Türkiye bizim kalbimizdir, kardeşimizdir. Zelzel olmuş arazilere yemeklerdi, isti paltarlardı hamısı tez bir zamanda çatacak inşallah. Hem rayon sakinleri, hem kentlerden de erzakdı, ondan sonra geyimdi, bazı vacib olan lavazımatlar gönderirler. Türkiye bizim yanımızda olduğu kimi biz de Türkiye'nin yanında. Bölgelerde teşkil edilen yardım aksiyaları karşıdaki günlerde de devam edecek. Saadet Ayaz kızı Şelale Qaşırınova, ATV Haber. Zəlzələdən əziyyət çəkənlərə dəstək məqsədilə Göyçay və Ağdaş rayon icra hakimiyyətləri də yardım aksiyaları təşkil edib. Bugün Göyçay rayonu icra hakimiyyətinin xətti ilə 100 isitmə sobası, 20 generator və yataq dəstləri, sakinlərin təqdim etdiyi isti geyimlər, həmçinin müxtəlif zəruri əşyalar dolu yük maşını paytaxta çatıb. Ağdaş rayon icra hakimiyyətinin xətti ilə gətirilən humanitar yardıma isə 40 generator, 120 qızdırıcı soba və zərurət olan digər mallar daxildir. Yardımlar paytaxtdakı məntəqəyə təhvil verilib. Ağdaş rayon icra hakimiyyətinin xətti ilə humanitar yardım gətirmişik. Bura 40 ədəd generator gətirilib, 120 ədəd qızdırıcı sobalar gətirilibdir, 150 ədəd yorğan, 150 ədəd döşək, 150 ədəd ədyal, 150 ədəd balınç və külli miqdarda isti geyim əşyalar gətirilibdir. Və bundan sonra da bu humanitar yardımlarda biz həmişə iştirak edəcəyik. Ağdaş sakinləri də bu günlərim 2 tırdan yuxarı çoxlu miqdarda əşyalar yığıblar, onların da çatdırılması sabahların gözlənilir. Bu günlərin biz Göyçay rayon icra hakimiyyəti başçısının təşəbbüsü ilə 100 ədəd isitmə sobası, 20 ədəd 3.5 kilovatlıq generator, yataq dəstəyi və digər əşyaların gətirib burada verilməsi təmin olunur. Lakin əhalimiz tərəfindən də könüllü olaraq yığılmış əşyalar, lavazımatlar hamısı günü sabahların bura gətirilib təqdim olunacaqdır. Və bundan sonra da biz Göyçay sakinləri və o cümlədən Göyçay icra hakimiyyəti tərəfindən zəlzələdə əziyyət çəkmiş Türkiyə qardaşlarımızın yanında olacaq. Bəli, bu günlərdə hər kəsin ürəyi Türkiyə ilədir. Hər zaman olduğu kimi qardaş ölkəyə bu çətin gündə ilk dəstək ölkəmizdən oldu. Bu yardım aksiyasına Azersun Holding də qoşulub. Hər zaman həyata keçirdiyi sosial layihələr və humanitar yardım aksiyaları ilə ehtiyacı olanların köməyinə yetişən Azersun Holding növbəti dəfə ənənəsinə sadiq qalıb. Bu dəfə adı çəkilən şirkətlər qrupu Türkiyədə zəlzələdən əziyyət çəkən insanlara yardım əlini uzadıb. Azersun Holdingi Müşahidə Şurasının sədri Abdulbari Gözalın təşəbbüsü ilə qardaş ölkədə təbii fəlakət nəticəsində zərər görmüş şəxslərə 5 tır ilkin tələbat, qida və qeyri-qida məhsulları göndərilib. Bununla bərabər Azersun Holding kollektivi də könüllü şəkildə Türkiyənin Azərbaycandakı səfirliyi və digər təşkilatların xətti ilə yardımlarda aktiv şəkildə iştirak edir. Tarixin müxtəlif sınaqlarından üzü ağ, başı uca çıxan Azərbaycan-Türkiyə qardaşlığı hər zaman dünyaya nümunə olub. Bugün başqa iki dövlət tapmaq mümkün deyil ki, Azərbaycan və Türkiyə kimi səmimi qardaşlıq münasibətləri olsun. Qardaş ölkəni yasa boğan zəlzələlərdən sonra ilk imdada yetişən təbii ki, Azərbaycan oldu. Sadə vətəndaşından tutmuş dövlət başçısına qədər hər kəs qardaş ölkənin dərdinə şərikdir, hamı əlindən gələn yardımı etməyə çalışır. Bu bir millət, iki dövlət ruhunun daha bir təzahürüdür. O dəhşət saçan gecə yaşandıqdan sonra Azərbaycanda 7-dən 77-yə hər kəs qardaşına dəstək, dayaq olmaq üçün səfərbər oldu. Bugün zəlzələdən ən çox ziyan çəkən ərazilərdə Azərbaycanlı xilas edicilər də yoruldum demədən çalışır, mümkün qədər daha çox insanın həyatını xilas etməyə səy göstərir. Hava soyuq, dağıntı çox, zamanla mübariz aparılır. Heydər Əliyev Fondu, Azərbaycan Qızıl Aypara Cəmiyyəti və çoxsaylı vətəndaş cəmiyyət təsisatları da yardımların təşkili üzrə təcili tədbirlər görürlər. Qardaş ölkədə baş vermiş təbii fəlakətlə bağlı cəmiyyətimizin nümayiş etdirdiyi həmrəylik vətən müharibəsi zamanı gördüyümüz ümummilli həmrəylik xatırladır. Hər birimizin ürəyi Türkiyə ilə çırpınır. Gecə gündüz demədən yardımlar toplanır. Hər kəs Türkiyədə fəlakətdən zərər çəkən qardaşlarımızın yarasına məlhəm olmağa çalışır. Azərbaycan xalqı, Azərbaycan dövləti özündə bir mənəvi borc olaraq bugün Türkiyə dövlətinin, Türkiyə xalqının yanındadır.
ve onun faciəsini öz faciəsi olarak kabul edir. Sadə Azərbaycanlıların topladığı yardımlar, o yardıma kaçması, tələsməsi, herkes bugün ayaqdadır. Herkes tək yardımlarla deyil, həm də bütün Azərbaycan xalqının duaları Türkiyə xalqı ilə bərabərdir. Dünyada eyni dəyərlərə, eyni soy kökünə malik ölkə çoxdur. Amma onlar arasında əlaqələr Azərbaycan-Türkiyə münasibətləri ilə müqayisə belə edilə bilməz. Xoş günlərdə də, çətin günlərdə də birik, birlikdəyik, həmrəyik. Təmənna güdmədən bir-birinə dəstək olmaq yalnız səmimi qardaşlıq ənənələri üçün xarakterikdir. Mələk İnqilablı, ATV Xəbər. Ermənistanın başnaziri Nikol Paşinyanın Türkiyədə fəlakət bölgəsinə xilas edicilər göndərməsi erməni cəmiyyətinin böyük əksəriyyəti tərəfindən narazılıqla qarşılanıb. Keçirilən sorğularda Ermənistan vətəndaşları düşmən ölkəyə heç bir yardım göndərməyə haqqın yoxdur. Oğlanlarımızı unutmaq olmaz, Türk mənim düşmənimdir, bütün şuurlu ermənilər bunu pisləyir kimi ifadələr səsləndirib. Biri isə insanlıqdan tam uzaq olduğunu nümayiş etdirərək zəhər göndərməyi təklif edib. Özünə saxla. Son günlər Türkiyədə baş verən dəhşətli zəlzələnin nəticələrinin aradan qaldırılması məqsədi ilə qardaş ölkəyə yardım göndərənlərin sırasında Ermənistan yer alsa da, erməni cəmiyyətində məsələyə münasibət bir mənalı deyil. Bəziləri qonşu ölkəyə yardımın vacibliyini vurğulasa da, digərləri erməni xislətinə xas aşağılıq nümayiş etdirir. Təbii ki, Türkiyəyə humanitar yardım göndərməli idi, amma zəhərli yardım. Çünki zəhər daha çox insanın ölümünə səbəb olardı. Türkiyəyə kömək eləmək lazım deyil, onlar bizim düşmənimizdir. Spitakda olan zəlzələni xatırlayırsınız, Türkiyədə daha betər olmalı idi. Başlarına belə hadisənin gəlməsi yaxşı oldu. Ümid edirəm, vəziyyət daha da pisləşər. Bu yerdə adamın gərək düşməni də mərd ola ifadəsi yada düşür. Elə yeri gəlmişkən Fransanın Charlie Hebdo jurnalı da mənəviyyatsızlıqda heç də bu erməni millətçilərindən geri qalmır. Türkiyədə baş verən dəhşətli zəlzələ barədə tank yollamağa belə ehtiyac yoxdur deyərək, həyatını itirənləri təhqir etmək, özünü satirik adlandıran Charlie Hebdo'nun mənəvi əxlaqi dəyərlərdən nə qədər uzaq olduğunu göstərir. Fransızlara ən gözəl cavabsa Yunanıstandan gəldi. Türkiyə-Yunanıstan arasında zaman-zaman müharibə həddinə gətirib çıxaran gərginliklər müşahidə olunur. Lakin Yunan tərəfi heç də bu baş verən prosesə sevinmir. Yunanıstan elə ilk dəqiqələrdən öz yardım əlini uzatdı və cəld bu xilas etmə proseslərinə qoşuldu. Bu çətin anda biz gördük ki, Yunanlar öz insanlıq nümunəsini nümayiş etdirirlər. Ermənilər haqqında isə bunu demək mümkün deyil. Qeyd edək ki, Yunanıstanın aparıcı qəzetlərinə olan Katimerini Türkiyənin 10 vilayətini yerlə yeksan edən, minlərlə vətəndaşın ölümünə səbəb olan zəlzələ ilə bağlı yayımlanan karikaturada Türk xalqının yanında olduqlarını vurğulayaraq, hamımız Türk-ük ifadəsi ilə Fransanın Charlie Hebdo jurnalının rəzil karikaturasına cavab verib. Eləcə də Yunanıstan Dövlət Televiziyası ERT də səhər xəbər proqramını Türk mahnısı ilə açaraq Türkiyəyə dəstək nümayiş etdirib. Pərvin Muradzadə, ATV Xəbər. O Türkiyədə baş verən təbii fəlakətə sevinən ermənilər, fransızlar görəsən həqiqətən mi heç düşünmür ki, bir gün özləri təbii fəlakət qurbanına çevrilə bilər. Onlardan biri, əgər diqqətlə izlədiyisə, Spitak zəlzələsini xatırladı, xatırlamaqda fayda var. Həqiqətən də xatırlamaqda fayda var, çünki bir gün özlərinin başına gələ bilər və nə qədər ki belə davranacaqlar gələcəkdə. Belələrinə bir ad vermək olar, insanlıqdan nəsibini almayanlar. İran hakimiyyəti Cənubi Azərbaycanın zəlzələdən zərər görmüş vilayətlərini, o cümlədən Xoy şəhərini tamamilə unudub. Tehran bu ərazilərə dəstək verməyə əvəzinə Rusiya Cənubi Azərbaycanlılara humanitar yardım çatdırıb. Rusiya Fövqəladə Hallar Nazirliyinin İl-76 təyyarəsi bölgəyə humanitar yardım çatdırmaq üçün Jukovski hava limanından havaya qalxıb, ümumi çəkisi 35 ton olan humanitar yük aparıb. Humanitar yardıma şəkər, un, bitki yağı, çadırlar, yorğanlar, sobalar və səyyar elektrik stansiyası daxildir. Xoyda zəlzələdən zərər çəkən əhalini acınacaqlı vəziyyətdə buraxan Molla rejiminin generalı, Sepahın Quds qüvvələrinin komandanı general İsmail Qani isə Suriyanın Sultan Əlbaşa bölgəsində zəlzələdən zərər çəkənlərə baş çəkib. İranda Molla rejiminə qarşı etirazlar isə səngimir, təbii olaraq Kermanşah şəhərində Xameneyi və Xomeyninin baneri hakimiyyətə nifrət edənlər tərəfindən yandırılıb.
Cənubi Azərbaycanın Muğan şəhərində isə Pambıqçılar İcra Hakimiyyətinin binası önündə etiraz aksiyası keçirib. Fermerlər 1 trilyon tümən dəyərində pambığı dövlətə təhvil versələr də 4 aydakı məhsulun pulunu ala bilmirlər. Suriyada da təəssüf ki, zəlzələ dağıdıcı fəsadlar törədib. Ən son məlumatlara görə zəlzələ Türkiyə ilə sərhəd bölgələrində 3480 nəfərin həyatına son qoyub. Yaralıların sayı 3000 nəfəri ötüb. Bildirilir ki, fəlakət qurbanlarından 1200-ü Suriya hakimiyyətinin nəzarətində olan vilayətlərdəndir. Minlərlə bina isə yerlə bir olub, müxalifətin hakim olduğu ərazilərdə vəziyyət daha ağırdır. Texnika çatışmazlığı üzündən xilas etmə işləri lazımi səviyyədə aparılmır və bu üzdən həyatını itirənlərin sayının artacağı istisna olunmur. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanda teatr sənətinin inkişafında uzunmüddətli səmərəli fəaliyyətinə görə Aleksandr Yakovleviç Şarovski Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Dövlət başçısı İctimai Televiziya və Radio Yayımları şirkətinə maliyyə dəstəyi göstərilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla 2024-cü ildə Almaniyada keçiriləcək futbol üzrə Avropa çempionatının yayım hüququnu əldə etməsi üçün İctimai Televiziya və Radio Yayımları şirkətinə 940.500 avronun manat ekvivalentində vəsait ayrılıb. Cari ilin döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunun qoşun növləri və hərbi hissələrində yeni tədris dövrü ilə əlaqədar keçirilən praktiki məşğələlər uğurla icra olunur. Plana uyğun olaraq həyəcan siqnalı ilə qaldırılaraq cəmləşmə rayonlarına çıxarılan bölmələr təyin olunmuş yerlərdə atəş mövqelərini tutub. Raket və artilleriya qoşunları, hərbi hava qüvvələri və hərbi dəniz qüvvələrinin bölmələri qarşılıqlı əlaqədə döyüş tapşırıqlarının icrası üzrə fəaliyyətləri praktiki yerinə yetirib. Qoşunların döyüşə hazır olma qabiliyyətinin daha da inkişafı, eləcə də bölmələrin dayanıqlı, fasiləsiz və operativ idarə edilməsinin təmin edilməsi məqsədi ilə keçirilən məşğələlərdə hərbi qulluqçular yüksək peşəkarlıq nümayiş etdiriblər. Sənədsiz evlər nəhayət nə vaxt qeydiyyata alınacaq? Uzun müddətdir müzakirə olunan bu məsələ ilə bağlı aidiyyəti qurumlar nə düşünür? Əmlak məsələləri Dövlət Xidmətinin rəisi Mətin Eynullayev bu mövzudan danışıb. Həmçinin məlumat verib ki, Zəngilan, Qubadlı və Cəbrayılda minalanmış ərazilər istisna olmaqla torpaqların öyrənilməsi işləri başa çatıb. Artıq bu ərazilərdəki torpaqların keyfiyyət göstəriciləri bəllidir. Ötən ilin sentyabrında Laçın rayonu və ətraf 7 kənddə 1400-ə yaxın daşınmaz əmlak siyahıya alınıb. Ümumilikdə azad edilmiş ərazilərdə inventarlaşdırılan daşınmaz əmlakın sayı 14.000-dir. 390 min hektar ərazidə elektron kadastr işləri aparılıb. 283 min hektar ərazidə çöl torpaq tədqiqatları yekunlaşıb. Milli Arxiv İdarəsi və digər dövlət arxivlərində 1991-ci ilə qədər mövcud olmuş daşınmaz əmlak obyektlərinə dair 14.000-ə yaxın arxiv qovluğu araşdırılmışdır. Nəticədə 25.000-ə yaxın sənəd aşkar edilərək Qarabağ rəqəmsal geoinformasiya sisteminə daxil edilmişdir. Bu sistem işğaldan azad edilmiş ərazilərdə daşınmaz əmlak və infrastruktur obyektləri barədə məlumatların elektron mühitdə toplanması və səmərəli istifadəsinin təmin edilməsi məqsədi ilə işlənib hazırlanmışdır. Ötən il ölkə üzrə daşınmaz əmlakın qeydiyyatı sahəsində ən yüksək göstərici qeydə alınıb deyən Mətin Eynullayev sənədsiz evlərlə bağlı məsələyə də toxundu. Bildirdi ki, Sovet dövründə və müstəqilliyin ilk illərində müxtəlif dövlət qurumları vətəndaşlara müxtəlif növ sənədlər verib. Onlar qanunvericilikdə əksini tapmadığı üçün sənədsiz evlərin sayı artıb. Təkcə keçənin 85 min ilkin qeydiyyat aparılıb. O demək deyil ki, 85 min əmlak hamısı 22-ci ildə yaranıb. Bu deməkdir ki, yəni əvvəlki dövrlərdən müxtəlif səbəblərə görə hüquqları tanınmamış şəxslərə imkan yaradıldı və insanlar könüllü müraciət edərək öz hüquqlarını təsbit edir. Yəni biz bu prosesi mərhələli şəkildə
belə deyək, daha asan həll oluna bilən məsələləri irəli prioritet verməklə o problemi maksimal olaraq daraltmağa, bazanı daraltmağa çalışırıq. Ötən il 1095 dövlət əmlakı özəlləşdirilib, dövlət büdcəsinə 115,4 milyon manat vəsaitin mədaxil olunması təmin edilib. Bu rəqəm 2021-ci ildə müqayisədə 2,7 milyon manat çoxdur. Zümrüd İbrahimova, Rüstəm Abdullayev, ATV Xəbər. Dünən gecədən paytaxta əsən şiddətli külək bir sıra fəsadlara yol açıb, elektrik dirəyi bir neçə iri gövdəli ağac aşıb. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Yasamal rayonu Şərifzadə küçəsində güclü küləyin sürətinə tab gətirməyən elektrik dirəyi aşıb. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Dünən gecədən əsən güclü külək nəticəsində paytaxtın bir çox ünvanlarında iri gövdəli ağaclar aşıb. Hal-hazırda olduğumuz ərazi Nəsimli rayonu Süleyman Rüstəm 75 ünvanıdır. Burada da iri gövdəli ağac aşıb. Hadisə zamanı xoşbəxtlikdən xəsarət alan olmayıb. Hal-hazırda Yaşıllaşdırma Təsərrüfat Birliyinin əməkdaşları iri gövdəli ağacın ərazidən götürməsi prosesini həyata keçirir. Nizami rayonu Şərifli küçəsində isə iri gövdəli şam ağacı elektrik naqilinin üzərinə düşüb. Qeyd edək ki, hadisə zamanı ərazidə adam olmadığından xoşbəxtlikdən xəsarət alan olmayıb. Güclü külək həmçinin paytaxtda 30-dan çox ağaca ziyan vurub. Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları tərəfindən ziyan dəyən ağacların sınmış hissələri budanıb. Aşan ağaclar isə kəsilib. Ümumiyyətlə, qovaq ağaclarının aşmasına daha çox rast gəlinir. Bu da oduncaqların yumuşaq olmağından irəli gələn şeydir. Əhaliyə müraciət edirəm ki, belə küləkli havalarda istər özləri, istərsə də avtomobilləri təhlükəli ağaclar, əlal xüsusda hündür ağaclardan kənardan dayansınlar. Güclü külək nəticəsində ən çox ağac Yasamal, Nizami, Nəsimi rayonlarında aşıb. Ərazilərin vaxtında təmizlənməsi üçün operativ qruplar yaradılıb. Elşad Bayramoğlu, Samir Göylərli, Sərdar Əliskəndərli, ATV Xəbər. Küləkli havada ehtiyatlı olmaq lazımdır. Bu bir reallıqdır ki, paytaxtımızda ara məsafələrinə riayət edilmədən xaotik şəkildə binalar tikilib. Əvvəllər mənzil alanda soruşardılar ki, eyvan hara baxır? Deyirdilər, filan parka, dənizə, nə bilim, şəhərə və s. İndi soruşanda deyirlər, eyvanım qonşu binanın mənzilinə baxır. Qısaca, binaların bir-birinə son dərəcə yaxın inşa edilməsi bir problemdir. Bir də bu binaların necə inşa edilməsi məsələsi var. Qardaş ölkədə baş verən təbii fəlakətdən sonra bu məsələ ilə bağlı müəyyən suallar yarandı. Bakıda tikilən yaşayış binaları neçə ballıq zəlzələyə hesablanıb? Bunu dəqiq müəyyən etmək üçün əslində Bakının seismik xəritəsi olmalıdır. Bəs bu xəritə varmı? Bu istiqamətdə hansı işlərin aparılmasına ehtiyac var? Mövzunu əməkdaşımız Aytac Babayeva araşdırıb baxaq. Bakının seismik riskli ərazilərinin müəyyən edilməsi üçün seismoloji xəritə hazırlanmalıdır. Milli Elmlər Akademiyasının Seismoloji Xidmət Mərkəzinin icraçı direktoru Rauf Muradov bildirdi ki, SSRİ dövründə Bakının bu xəritəsi hazırlanmışdı. Lakin heç bir araşdırma və tədqiqat işləri aparılmadan. Hazırda Azərbaycan 9 ballıq aktiv seismik zonada yerləşdiyi üçün seismik təhlükə xəritələri daha dəqiq tədqiqatlarla aparılmalıdır. Bu seismik qiymətləndirmə ona görə lazımdır ki, hər binanın altında müxtəlif çuxurlar yatır. Ola bilər ki, eyni sahədir, 4 bina tikilir və birində bina ola bilər 8 ballıq olsun, öbürü ola bilər 9 ballıq olsun. Çuxurların reoloji xüsusiyyətləri mütləq öyrənilməlidir. Bu xəritə ilə həmin binaları tikmək olar. Bu xəritənin yenidən müasir halda bədəqiq hazırlanması üçün 2013-cü ildə işlərə başlanıldı. Bunun üçün isə 4 il müddət təyin edilmişdi. Lakin kifayət qədər maliyyə olmadığından bu xəritənin hazırlanması 6 ildir gecikir. Türkiyədə baş verən zəlzələ bu işin vacibliyini bir daha ön plana çıxardı. Həmişə deyirdik bunu, indi gördülər ki, həqiqətən biz düz danışmışıq. O bina gördünüz Türkiyədə, dayandığı yerdən niyə uçurdu? Çünki onun fundamenti düzgün öyrənilməmiş, o ballıq düzgün təyin edilməmiş. Problem həmişə var idi və indi də çox gözəl ki, bizim hökumət də bu işi dəstəkləyir və yəqin ki, biz indi məktub hazırlayırıq dəzdən və o proses davam etdiriləcək. Bu cülabüddür. Hər bir sahədə inkişaf eləmişik, amma bizim müasir
seismik qiymətli xəritəmiz olmaması bu biraz nonsensdir. Respublika Seismoloji Xidmət Mərkəzinin icraçı direktoru deyir ki, bəzi tikinti şirkətlərinin müraciəti əsasında Bakının müxtəlif rayonlarının ərazilərində zəlzələ çuxurlarının mənşəyi öyrənilib və bununla bağlı xəritə hazırlanıb. Xəritə əsasən tikintilərin daha çox getdiyi Əhmədli, Xətai və Yeni Yasamalı əhatə edir. Bu xəritələr əsasında seismik ərazilər müəyyən olunur və hər bir investor tikintiyə başlayanda buna əsasən ərazinin seismik zona olub olmadığını bilir. Konkret ərazinin seismik həssaslığına əsasən də hansı bala uyğun bina tikilməsi müəyyən edilir. Aytac Babayev, Ələkbər Baxşıyev, ATV Xəbər. İndi maraqlıdır, o binalar tikilib, indidən sonra xəritə hazırlananda əgər hansısa bir bina təhlükəli bir yerə düşübsə, o necə olacaq? Bunu yəqin mütəxəssislər özləri bir bununla bağlı qərar qəbul edirlər. Son vaxtlar zəlzələ faktlarının artması həyət evlərinə marağı artırıb. Xüsusən qardaş Türkiyədə baş verən zəlzələ nəticəsində çox sayda binanın dağılması, fərdi həyət evlərinin daha təhlükəsiz olması barədə düşüncələri gücləndirib. Belə olan halda fərdi evlərin bahalaşacağı proqnozlaşdırılır. Əməkdaşımız Turanə Tağızadə mövzu ilə bağlı reportaj hazırlayıb, izləyək. Türkiyədə baş verən güclü zəlzələdə dağıntı miqyasının böyük olması ciddi narahatlıq doğurur. Çökən evlərin əksəriyyəti yeni tikilən çox mərtəbəli binalardır. Odur ki, təbii fəlakət özü ilə bəzi suallar da gətirib. Daha təhlükəsiz həyat üçün hansını seçək? Yeni tikili yoxsa həyat evini? Sovetin vaxtında tikilən binalara etibar var. İndikilərin bəzilərinə var, bəzilərinə yoxdur. Məncə həyat evi daha təhlükəsiz ola bilər. Çünki şəxsi evlər öz insanların öz büdcəsi ilə maliyyələşir. Buna görə də həmin evlər daha necə deyim, möhkəm və davamlı olur. Mütəxəssislər deyir ki, əslində çox mərtəbəli yaşayış binaları layihələndirməyə gələndə bütün standartlara uyğun olur. Təhlükəsizlik qaydaları tikinti prosesində pozulur. Türkiyədə olan binalar, eyni zamanda bizdəki binalarında layihələrinə baxsaz, onların standartlara uyğun olub-olmadığını yoxlasaq, görəcəyik ki, hər bir layihə şəhər salma standartlarına və tikinti məcəlləsinə uyğun çəkilir. Lakin icra zamanı buna nəzarət mexanizmi zəif olduğundan artıq bu tikintilərdə müəyyən məsələlər, armatur azalır, betonun səviyyəsi aşağı düşür. İnsanlar da belə şeyləri gördükdən sonra, həmçinin məlum hadisələri televiziyada izləyəndən sonra artıq bina evlərinə onların etibarı düşür. Əmlak ekspertləri isə hesab edir ki, dağıdıcı zəlzələdən sonra insanların həyət evinə maraq göstərməsi psixoloji məqamla bağlıdır. Əslində problem bina və ya həyət evində deyil, tikintinin keyfiyyətindədir. Bakının bir çox əraziləri var ki, həmin ərazilər təhlükəli zona sayılır, sürüşməyə meyilli. Həmin ərazilərdə ciddi zəlzələ baş verərsə, bu təbii ki, birbaşa fərdi həyət evlərinə də hiss olunacaq qədər ola bilər. Biz baxsaq fərdi həyət evi olan ərazilərdə, həmin ərazilərdə həyət evlər bir-birinə çox sıx şəkildə tikilib. Demək olar ki, çox kiçik şəkildə həyətləri olan və yaxud olmayanlar var və sığınacaq kimi toplanış meydançaları yox dərəcəsindədir. Bəs indiki halda həyət evlərində qiymət artımı gözlənləndimi? Ekspertlərin fikrincə nisbətən bahalaşma ola bilər, ancaq yüksək artımdan söhbət gedə bilməz. Çünki Bakı və ətraf ərazilərdə fərdi həyət evlərinin satış qiymətləri onsuz da kifayət qədər bahadır. Ucuz evlərə əsasən Abşeron, Xırdalan və Masazırda rast gəlinir. Onların böyük əksəriyyətində çıxarış olmadığına görə qiymət artımına da əsas yoxdur. Turanə Tağızadə, Əli Ələkbərov, Gülçin Aslanlı, Sənan Bəhrəmli, ATV Xəbər. Binəqədi rayonunda mopedlər oğurlayan dəstə üzvləri yaxalanıb, onlar kuryerlərin mopedlərini oğurlayıb satıblar. Həmçinin dəmir yol stansiyasında vaqonların təkərlərini oğurlayanlar da tutulub. Vaqonların təkərlərini metal əritmə zavoduna satıblar. İsmailıda isə mağazada soyğunçuluq edən şəxslər ələ keçib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində moped oğurluğu ilə məşğul olan dəstə üzvləri Vüsal Nağıyev, Elgün Abbasov və yetkinlik yaşına çatmayan daha bir nəfər saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, dəstə başçısı Vüsal Nağıyev əvvəlcədən oğurluq məqsədi ilə qrup yaradıb. Daha sonra metronun Azadlıq stansiyasının yaxınlığında yerləşən yaşı obyektlərində kuryer fəaliyyəti ilə məşğul olan şəxslərin istifadəsində olan mopedləri oğurlayaraq müxtəlif şəxslərə satıb. Əməliyyat tədbirlərinin davamı olaraq oğurluq mopedləri almaqda şübhəli bilinən Rəşad Nəsirov və Salman Abıyev də saxlanılıblar. Azadlıq parkında tanıdığım, təzə tanış olduğum şəxslərlə 3 moped götürdük. O mopedlərin birinin 140 manata, birinin də 163 manata satmışdı. Vüsalla biz görüşdük Azadlıq parkında, vaxt təyin elədik, gecə 12 arası bir arası. Getdik
8-ci mikrorayondan mafet olaraydı. Keçirilən növbəti əməliyyat zamanı isə Ələt Dəmir Yolu stansiyasında vaqonların metal hissələrini və təkərlərini oğrayan Miraslan Səmədov və Qadir Zəkərayev tutulub. Onların idarə etdikləri yük avtomobilinə baxış zamanı vaqonlardan oğurladıqları metal parçalar, həmçinin hadisə zamanı istifadə etdikləri avadanlıqlar aşkar edilib. Ələt qəsəbəsində dəmir yolunun vaqonlarının təkərlərin mənim maşınımla aparıb metal əritmə zavoduna satmışıq. İsmaillıda isə mağazalardan birinin kassasından soyğunçuluq yolu ilə 300 manat götürən Ruslan Məmmədov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, o yaşadığı evdə odlu silahı gizlədib. Onun evindən lüləsi və qundağı kəsilən tüfəng götürülüb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Əkbər Əlizadə, Sərdar Əliskəndərli, ATV Xəbər. Zərdabda xarici ölkə vətəndaşı tərəfindən pul müqabilində narkokurleriyə cəlb edilən Sumqayıt şəhər sakini Asim Hüseynzadə saxlanılıb. Onun üzərindən 4 kilogramdan artıq narkotik vasitə, heroin və metadon həbləri götürülüb. O ifadəsində bildirib ki, Zərdab rayonu ərazisindən götürdüyü narkotik vasitələri 800 manat qarşılığında qabaqcadan təyin olunan yerə çatdırmaq barədə tapşırıq alıb. Buna nail ola bilməyib, çünki polis onu yaxalayıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Üç kəndi birləşdirən yol bərbad vəziyyətdədir. Yağış yağanda yol ümumiyyətlə keçilməz olur. Sakinlər deyir ki, 5 dəqiqəlik yolu avtomobillə yarım saada gedə bilirlər. Məktəbə gedən uşaqlar evdən təmiz geyimdə çıxır, məktəbdən qaydanda palçığa bulaşmış vəziyyətdə olurlar. Bu məşəqqətli yol nəhayət nə vaxt normal vəziyyətə salınacaq? Əməkdaşlarımız bu suala cavab tapmağa çalışıb. Bağırbəyli kəndi rayon mərkəzindən 10 kilometr aralıda yerləşir. Hazırda kənddə yaşayan 40 ailə yolun bərbad olmasından əziyyət çəkir. Sakinlər deyir ki, vaxtlarının çoxu yollarda keçir. Sözü gedən avtomobil yolun Ucarın, Qlobənd, Alpı və Bağırbəyli kəndlərini birləşdirən əsas yoldur. Bundan başqa rayonun daha 4 kəndinə gediş-gəliş üçün də bu yoldan istifadə edilir. 20-yə yaxın uşaq məktəbə gedir, qonşu kənd. Uşaqları göndəririk səhər-səhər məktəbə tərtəmiz geyindirib, uşaq məktəbdən gələndə yağış yağanda. Uşaq elə bil növbətdən gəlir. Uşaq gördüyün içində kimi palçıqa. Yollarımız bərpa gündədir. Skor, pomuş çağıranda gəlmir, girmir, asfaltdan aşağı düşmür. Rayona buradan gəyib gəlməyimiz hardasa bir saat yarıma, iki saatdə bu 7 kilometr, 8 kilometr yol çəkir. Yağış yağında bərbat gündə. Elə insanlarımız var ki, rezin sapoğu geyir, gedir asfaltda, ayaqqabı geyir ayağına. Rayona gedirik, gələndə taksiyə deyirsən, Bağırbəyliyə düşür. Yolun narahatçılığına görə bu kəndə gəlmək istəmirlər. Rayon rəhbərliyinə, asfaltlığa da hamısına məlumat vermişik. Onlar hamısı deyirlər ki, yəni olacaq, düzələcək, amma hələ ki, bir şey yoxdur. Kənddə taksi fəaliyyəti ilə məşğul olan sürücü deyir ki, yol elə kərə kötürdü ki, xərcim qazancımdan çox olur. Gündə maşın xarab olur. Aldığımızda elə maşını perdona qoyuruq. Məsələn, çətdən klient götürürük, gəlib bura getmək 5 mapıl verir, onu da elə 5-in üstünə də 5 qoyub gedirik siyə. Ustayan yana. Ucarın Qulabənd kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Talih Mahmudov bildirdi ki, Bağırbəyli yolunun təmiri ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinə həm kənd sakinləri, həm də rayon icra hakimiyyəti müraciət edib. Cavab olaraq bildiriblər ki, yol yaxın gələcəkdə təmir olunacaq. Artıq yolda ölçmə işləri aparılıb və sənədlər hazırlanıb. Səadət Ayazqızı, Samir Cəbiyev, Şəlalə Şirinova, ATV Xəbər, Ucar. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ən son xəbərləri ATV Xəbərdən alın, çünki biz sizə lazım olan xəbərləri təqdim edirik. Gecəniz xeyirə qalsın.